Nə qeyd etdiyimiz kimi, baş beyinin sərt qişası, deməli, e, kəllə boşluğunda e, beyni xaricdən örtür və onun deməli bir neçə dənə funksiyası vardır. E, sərt qişanın əsas funksiyalarından biri, deməli, bu e, beyin, baş beyin əorağını, e, beyincik orağını, beyinci orağını ten, eyni zamanda beyinci çadırlarını və diafraqma sellanı əmələ gətirməklə baş beyni, deməli, kəllə sümüklərinə fiksasiya edir, onun deməli, hərəkətliyinin qarşısını alır, eyni zamanda qoruyucu funksiya yerinə yetirir və bununla yanaşı digər funksiyaları da vardır. Deməli, e, burada görsəndiyi kimi, deməli, falx serebri ön hissədə Crista Galli adlanan hissədən başlayaraq, deməli, sagital istiqamətdə oraq şəklində arxaya doğru uzanır və Arxada deməli ənsəs ümüyünün deməli protuberantia occipitalis interna, yəni daxili ənsə protuberansı hissəsində buraya birləşir. Birləşdikdən sonra isə deməli beyinciklə baş beyinin ənsə payı arasında yanlara doğru gedərək, deməli sümüyə bitişmə bitşik vəziyyətdə, kəllə təsiri ilə bitşik vəziyyətdə yanlara doğru gedərək tentorium cerebelli-ni əmələ gətirir, yəni buna BNC çadırları deyilir və öndə bu deməli sərt kişanın daxili səfəsindən amələ gələn gələn, yəni laminat internadan amələ gələn tentorium cerebelli BNC çadırı cicqa sümunun daşlı hissəsində olan deməli hündürliyə birləşərək burda birləşir və fiksasiya buraya fiksasiya olunur. Ön hissədə isə diafraqma sella, yəni sella turstikanın burda yəhər vardır. Türkiyə hərri, Türkiyə hərrinin hansı ki hipofiz vəziyyərləşir onun içərisində. Bunun ön hissəsində, e, deməli, duramater ensefalumun e, lamina internası, yəni qeyd etdiyimiz bu e, sərt qişənin e, deməli daxili səfəsi diafraqma sella, yəni ki yəhər diaframasının əmələ gətirib burdakı törəmələri fiksasiya edir. Deməli, perios vəzifəsini yerinə yetirən e, lamina externa isə, deməli, perios vəzifəsini, yəni ə, lamina externa isə, deməli, sümüyəsinə birləşmiş vəziyyətdədir. Deməli, e, bayaq qeyd etdiyimiz kimi, şəkildən də deməli göründüyü kimi, deməli, fisura e, Fissula longitinalis superiorda, yəni falx cerebri-nin üst hissəsində, üst hissəsində lamina interna, lamina externa-dan ayıraraq e, sinus e, venosus sinus əmələ gətirir. Bu venosus sinuslar, venosus sinuslar, deməli aşağıdakı şəkildə daha aydın görsənir. Deməli falx cerebri-nin üst kənarında sümüyə bitşik vəziyyətdə əmələ gələn bax bu e, deməli sinusa sinus sagittalis superior deyilir. Folks cerebrinin içərisində, yəni daha doğrusu iç içəri kənarında əmələ gələn sinus sagittalis inferior adlanır. Sinus sagittalis inferiorunla sinus sagittalis superior ənsə payında sinus rectus adlanan bir birləşmə ilə bir-birindən birləşir. Eyni zamanda burada beyinci çadırları ki, biz qeyd etmişdik, beyinci çadırları hissəsində, deməli burada 1-ci çadırlar hissəsində e, sümüyə bitişik nahiyədə deməli əmələ gələn sinuslar, sinus transversuslar bütün transversuslar adlanır. Bunlar haqqında biz gələcək dərslərimizdə danışacağıq. Bunların əsas vəsifəsi nədən ibarətdir? Deməli bunların bu deməli sinusların əsas vəsifəsi ondan ibarətdir ki, deməli arachnoidal qışadan sin, lamina interna dura mater ensefaloma belə deməli atmalar çıxır. Bax bu atmalar bu Aydın görsə, bunlar bunlar Granulot Siones, e, deməli araxna ayda adlanır, araxna ayda qışasından bura gedən deməli belə atmalar. Buna Granulot Siones, e, deməli törəmələri adlanır ki, beyin mayesinin tövranında bunların böyük əhmiyəti var. Deməli, əmələ gələn deməli beyin mayesi, oruğa beyin mayeləsinin artıq hissəsi buradan sinus venozlara tökülür. Sinus venozlara töküldükdən sonra bunların dövranı başlayır və gəlir bunlar vidadi venaya, axırda vidadi venaya Deməli, açılarak beyin qan dövrənində yaxından iştirak edir. Biz beyinin mayesinin əmələ gəlməsi mexanizmi və beyin mayesinin dövrəni haqqında sonrakı dərslərimizdə sizlərə, deməli, danışacağıq.